Mənim əzizlərim, mən kim olduğumu sizə bəyan edim. Gürcüstan vilayətində, Axısqa ölkəsində, Asminza mahalının Van kəndində anadan olmuşam. Atam Məhəmməd, anam Pambıq, adım Piloşdur. Mənim adım Pirməmməddir, uşaq vaxtı Piloş deyiblər, elə qalıb. Mən öz adımı, Pirməmməd adımı bu tornuma vermişəm yanımda. Sazımı da, sözümü də bu tornuma tapşırmışam. Əzizlərim, mənim saz ustazım Aşıq Oruç Əmizadadır. Söz ustazım öz əmim İlyazdır. Bizdə də aşıqlar var. Özümün şəqirdim, qardaşım Bəkət. Talqarda Lebisti Aşıq Mürtəzə. Kərzəmətdi Məvlüt, əmim oğlum, Varnetdə Mamot, yaxşı hörmətli aşıqlardır. Bir neçə aşıqlar Allahın rəhmətinə getdi, ustad aşıqlar. Aşıq Göz, Aşıq Seyfət, dayısı Məvlüt, mənim əzizlərim, xoşbaxt olun, şirin olun. Mən o yerlərdən gələndə bizim o dağlara, o yerlərə, o soyuq sularına, obalarına tərif demişəm. O tərifi deyim, deyilənlər var olsun, xoşbaxt olun. Mənim elim Vandır, Vanda ruhum oyandı. Sular cana dərməndi, içən ölməz, içən ölməz. Şoradan keçər yolu, gül çiçəkdi sağı solu. Qara meşə orman kolu, bu çəkliklərin uçan ölməz. Dumanlı dağlar, soyuq bulaq, yollarındır zolaq zolaq. Bir sizə gələydim qonaq, bu yollardan keçən ölməz. Dağ döşündə bəzir qana, usta qədir tütək çalardı yana yana. Uvandadır məktəb qana, oxuyub bilim seçən ölməz. Bir yanı Koroğlu dağı, Lebisti aşıqlar yığınağı, çox əziz saxlayırlar qonağı, şirin söhbət açan ölməz. Bulaq başı yarpız tərə, təzə köylə boyun dərə, çox gedirdim əfənlərə, bal pətəqin açan ölməz. Hənəketlə var netdi, arda niyala qab etdi, dədəm öyləri karzim etdi. Onlarla yeyib içən ölməz. Bir yanı dağ, bir yanı dərə, suyu dərməndi dərtlərə. Suyu qarışır kürə, bu çərmikdən içən ölməz. Aşığa verildi buta, bu sözümdə yoxdu xata. Göv meşəli gözəl ota, o çamlarını biçən ölməz. Çox gözəldi qışı yazı, Kemal zakaz verdi xırtızı, içindeydi qurban düzü, o düzlərdən keçən ölməz. Ağ gözüb Kemal Merkədə zakaz verdi, dedi aşıq, bizim köyü unudubsan. Elə toyun içində xırtızın tərifini demişəm. Güllü bağlar var doloşda, alamzeylə daşdı qışda. Belə dəstan yazdı aşıq Piloşda, bu yerlərə köçən ölməz, gül çiçəyini biçən ölməz. Xoşbaxt olun mənim əzizlərim. Mənim əzizlərim, siz özünüz yaxşı bilirsiniz, biz 1944-cü ili hökumətin sayəsətindən bizim xalq Qazaxıstana gəldi. Qazaxıstanda Qazaq xalqı bizə quşağını yayıb, bizə çox hörmət elədi. Qazaxıstanda biz işlədik, işlədiyimiz əmbərimizi, günlüğümüzü dolu verdilər. O üçün Qazaxıstanın daşına, torpağına, xalqına dediyim təriflərim var. Deyim, siz də dinləyin. Mənim özümün aşıqlığım Qazaxıstanda oxarcı mərtəbədə oldu. Televizirdə, radioda, qazetlərdə.
Selam verip selam aldım, yaşa yaşa sen kazağım. Damburamı tartıp pende saldım, casa casa sen kazağım. Pende sende, küyde sende, tamaşa sende, bilde sende. Kokbarımın toyda sende, casa casa can kazağım. Ak sakallı atalarımız, avcavlıklı analarımız, kelimmen kız balalarımız, casa casa mın kazağım. Sizsiz dostluk anası, aşık törü meyman kanası. Demdi tamak askanası, casa berekeli köl kazağım. Meyman silah şay beredi, kımız et may beredi. Toylarında tay beredi, casa casa can kazağım. Özbek kırgız kazaklar, tübün bir Türk kandasın. Ata baba ıntımaktır, urpağın öse versin sen kazağım. Ahmet Konca Yassabı İbrahim Ata, Şın Yürök'ten Berem Ağbata, Nurlu Arıstan Bab Tölebi Ata, Kuanışlı Yürök'ün sen kazağım. Zatım Ali Muhammed, Arnai Anım Halkka İzzet, Abay Jambul Ömürge Şarapa, Nur Cavsun Kazakistan'a can kazağım. Kazak halkıma demişem, Kazakistan'ın öz torpağına, daşına, torpağına da demişem. Nur yatsın Kazakistan'a, veririm Ağbata, Abayın erbağı kollasın, gene Cambul ata. Er, namız, bak, intimak sende var, yaşa yaşa güllü can Kazakistan. Sazımın döşünde, tel kolunda ferde, okunsun bu sözlerim her bir yerde, çiçekli çöllerde, güzel şehirlerde, her tarafın nurlu sen Kazakistan. Alemde şöhretin var, tarihte yaşın, bereketli torpağın altındı daşın, milletler anasısan danedir başın, ömür yaşın uzak olsun can Kazakistan. Kazakistan'ın hürmetine dediğim tarifler, dinleyenler var olsun, hoş bak olun. Benim azizlerim, ben ustadımdan örgendiğim nağılları indi size bayan edeyim. Duparganlı Abbas, Yanık Kerem, Köroğlu'nun yetti kolu, Kul Pirim, Celalı, Şah İsmail, Latif Şah, Güllü Bulaklı kör nesible Aşık Aleskerin değişmeleri, Aşık Şenliğiyle Sümmanın değişmeleri, Aşık Şenliğiyle Şair Abbas'ın değişmeleri, Necep, Gülendem, Mehmet, Yaralı Mahmut, Lebiste Hasta Hasan'ın Karaneyle değişmesi, bu nağılları çok çok güzel toylarda, büyük yerlerde rahmetlik barnetti adı güzel aşık kardeşimle beraber çok danışırdık. Allah rahmet eylesin. Allah Teala sizlere hayır ömür verip hoş bakt olun. İsterim ki bu nağılların içinde Levisli Hasta Hasan'ı size bayan edeyim. Yanımda Balamançım, öz oğlum Səddiyar, bizi videoya çeken ustazım İlyas əmimin torunu adı İlyas. Hoş bakt olun, şirin olun. Benim azizlerim, ben Hasta Hasan'ı indi size söhbət edeyim. Hasta Hasan 1768-ci ili anadan olubdu. 1849-ci ili Allah'ın rəhmətinə gedibdi. Hasta Hasan'ın atası Seyiddi, anası Sultandı. 4 kardeşi olubdu. Alı, Mustafa, Çiçek, Deli, Abdullah, bu 4 kardeş olubdu. Hasta Hasan'ın
Diyerler ki bir rivayette hasta Hasan bir kanalıdır. Yok, ben eşitmişim ustalarımdan hasta Hasan Lebistidir. Hasta Hasan'ın kabrinden gider taş torpaq getirirdiler diye gün yağmayanda suya salanda yağardı. Allah rahmet eylesin. Hasta Hasan ömrünün son çağında en koca vaktinde dediği şiirini diyeyim. Diyer ki hasta Hasan neynemiş, neynef, neynesin, kançal alıp Qarabağın teylesin. 83 yıl ömür eyleyip, okunmaz tarihim yoktu yaşım benim. Öz sözüne layıklı o kişi 83 yıl ömür eyleyip. Allah rahmet eylesin, dinleyenler, görenler hoşbaxt olun. Mənim əzizlərim, nağıldan qabaq sərsuxanasını deyək. Dolanı dünya dəvrana gəli, dəvran axır zamana gəli, axır zaman olsa gərək, tariqətlər dolsa gərək. Bilməyənlər bilsə gərək, Mehdi oyana gəli. Mehdi bir zaman dura, inanmazları inandıra, neçə məftələri oyandıra, işimiz əldana gəli. Əldana deyənlər yalandı yalan, nəbədüldü geri qalan. Bu sözdən nəsihət alan yüylü yayxana gəlir. Yayxananda günahdan pək olu, momunlar mət olu. Cümlə insan fət olu, işimiz supana gəlir. Supan haqqa bir nişan, öz quluna eylər ehsan. Neçə min il yatan insan yığılı meydana gəlir. Meydanda qalı başımız, onda artar tədbişimiz. Əcəb nəyə varar işimiz, dərdi möhnət cana gəlir. Can olu üzrə varıcı, turab olu yalvarıcı, sıxlatdan qurtarıcı, bizə Fatma ana gəlir. Fatma ana dilək dilər, məleykələr səcdə qılar. Dəryada dənizlər sular, tökülü ummana gəlir. Ummanı bildiyin üçün, o zaman sorarlar suçun, Həzrəti İsmail üçün qoç qurbana gəlir. O qurbanı bilənlər, dörd kitaba qələm çalanlar, bu sözdən nəsəhət alanlar, əxirətdə imana gəlir. İmanı heç kim tutmaz, sababı heç kim tərk etməz, xəstə deyər dünya belə getməz, bir gün sıra sənə gəlir, Allah rəhmət eləsin xəstəyi. İndi də xəstə Hasanın bir baş divanısını oxuyaq, dinləyənlər, görənlər xoşbaxt olsun. Yeah.
illaç, yara möhdəç eyləmə. Bilbili güldən ayrıb, xara möhdəç eyləmə. 124.000 peyğəmbər eşqına sən məni xasta salıb, ay Allah, tərə möhdəç eyləmə. Yalnız məni yox, heç kimseyi xasta salıb tərə möhdəç eyləməsin. Bir gün oğlu bu fəninlə sürəllər köküm mənim. Dən yolu turab altında tökülü saçım mənim. Adaletli bir padişahsan ay Allah, haqq eylə suçum mənim. Öldürürsən özün öldür, qula möhtəc eyləmə. Qasta deyir, haqqın divanında üzüm qaradır. Ev təki cümlə cismin boydan boya yaradır. Qula gizlin sirlərim ay Allah, özünə əşkərədir. Dərdə dərmən verənsən sən həkimlərə möhtəc eyləmə. Hər kəs dənin dərdini dərmənin Allahın özü versin. Mənim əzizlərim, xastasanın divanısını deyirik, indi də bir tacinisini deyək. Tacinisi deyib, pəri, mollaların bir gəlin varmış, adı pəriymiş. Bu aşığa aşıqlıq putası verilib, sövgü haqqında qərəl göstərməyib. Özünün fikrində belə pəri özünə sövgü hesablayırdı, onu mollaların özü də bilirdi. Heç xəstən Hasanın xətirinə dəymirdi. 5 molla, bir məhlə 60 kişiləri vardı mollaların. Günlərin bir günündə xəstə Hasan dedi, gedin bir pərinin üzünü görün. Gəldi, heç kim yoxdur, bütün işə gücə getmişdilər. Gəldi, açdı qapıyı, belə gördü ki, nə görəsən, pəri oturur. Pəri Hasanı görəndə üzünü bürüdü çarqatı ilə. O zamanda xəstə Hasan dalını qapıya verib, görək orada bir təciniz oxudu. Mən də oxuyum, dinləyənlər. Xoş baxt olun. Bir təciniz çalam alaman ki.
Mənim əzizlərim, xəstə Həsən atasından yetim qaldı. Gözünün yaşı uşağıdır. Yetim qalanda yoxsulluğun üzü qarılsın. Bizim yerlər dağ yerləridir. Əgər yoxsul olsan heç gün görə bilməzdim. Anasını yanına aldı, dedi, ana, bir başqa yerə gedək. Mən elə iş tapayım ki, dilənsəm də mən səni gərək acından öldürməyəm. Bu yerdə mənə olmur. Bir baş anasından gəldi Qarzaq biləyətində Nağı bəyin yanına. Nağı bəyin yanına gəldi, belə deyər ustadlar ki, Nağı bəyin yanında Mərdimalı deyilən kişi vardı. Mərdimalı Molla Daşlanın rəhmətli Qəmbərin dədələridir. İçəri girdi, salam verdi, ədəb ərkəvindən qabağında durdu bəyin. Dedi, bəyim, dedi, mən Levis kəndindən sizi deyib gəlmişəm. Mənə elə bir iş ver ki, mənim bir qoca ixtiyar anam var, onu acından öldürməm. Dedi, balam, sənə nə iş verim? Onasan mərdimalı kişi anırdan götürüb, dedi, bəyim sağ olsun. Olar mı, dedi, bu uşağı mənə verəsən götürəm, xabiyyətdə danıya qatam. Dedi, balam, dana otarmaq başarırsan mı? Dedi, bəyim, mənim əlimdən dana otarmaqdan, quzu otarmaqdan başqa nə gələcək? Yaşı uşağıdır. Dedi, mərdimalı kişi, öz balan kimi bu uşağı götürər, bu uşağa yaxşı sahiblik elərsən. Dedi, başım üstə. Aldı uşağı da, anasını da mərdimalı gətirib bir baş xabitə. Xabitə gəldi. Axşam oldu, cəmaat yığıldı oduya. Mərdimalı kişi dedi ki, mənim əzizlərim, dedi, bilirsinizmi nə var? Sizə dedim, mən, dedi, bir danaşı gətirmişəm. Dedilər, ə kişi, səndən Allah razı olsun. Gəlin, dedi, indi o danaşının haqqını gəlişək, dedi. Nə ki, dedi, verəcəksin. Dedi, sən nə deyərsən, millət, biz ona razıyıq. Dedi, yaxşı, onda belə olsun, dedim. Dana sahibləri dedi, sabahla dedi, o kişiyə bir iki göy dedi, qaç danası varsa dana başı bir körək gətirib verər, güzdə də bir qol arpa haqqına. Lap birazı oldular, o gecə qaldı, sabah açıldı. Üzərinizə xeyirli sabahlar açılsın, sabahla qalqdı, o danayı yığdı, gətdilər, bir oğlanı da çağırdı, dedi ki, gəl, o danaçı ilə get, dananın hara örüşləri örgət, harada su içəcək, harada yatacaq, harada iraqlanacaq, onu göstər. Bu oğlan da Həsənlə barabar getdi, bir gün, iki gün danayı örgətdi. Bu keyfiyyətdə danasını otarmaqda olsun, indi sizə xəbər verim. Həsənlə, çayır tarnanın biçim vaxtıydı. Çayır tarnanın kimi biçilib, kimi yığılıb qabına, ot, cəl. Qıbla tərəfindən bir qara bulut qalqdı, yağış yağmağa başladı. Çılpaq adam getdi, dananın yanına qaçdı da yığının altına girdi. Orada yatanda cümlə aləmin xoyuna ulaşsın. Allah-u Teala'dan nida gəldi, pirlər piri, yetirib xəstəsənin başının üstə durdu. Doldurdu badeyi.